Melisa Qrup tikinti şirkətinə aid Melisa Park yaşayış kompleksinin sakinləri Yasamalda yaşanan faciənin onların binalarında da təkrarlanacağından narahatdırlar. Bölgə TV-nin xəbərinə görə Afeyin Azə bu barədə Ravil İskəndərov adlı Bakı sakini bildirib. Yasamalda yerləşən yaşayış binasında baş verən və 3 nəfərin həyatını itirməsi ilə nəticələnən yanğın böyük faciədir. Həlak olanlara Allahdan rəhmət, yaralılara şəfa, ailələrinə səbir diləyirəm. Bu cür hadisələr təsadüf yox, illərdir qaldırılan, lakin ciddi nəzarət və tədbir görülməyən problemlərin nəticəsidir. Melisa Qrupa aid Melisa Park yaşayış kompleksi ətrafında yaşananlar bunun bariz nümunəsidir. Sakinlər uzun müddətdir müxtəlif təhlükəsizlik idarəetmə və hüquq pozuntuları ilə bağlı şikayətlər edir. Lakin çox zaman bu müraciətlər real nəticə vermir. Hazırda isə Yasamal rayon məhkəməsində hakim Aydan Orucunun icraatında olan onlarla iş üzrə sakinlərin ciddi narazılığı var. Vəsatətlərin qəbul edilməməsi, sakinlərin kifayət qədər dinlənilmədiyi və qərarların Melisa Parkın xeyrinə verildiyindən insanlarda ədalətli və obyektiv yanaşma ilə bağlı ciddi suallar yaranır. İskəndərov qeyd edib ki, 2022-ci ildə yaşadığı ərazi üzrə millət vəkili Elkin Qədirli Melisa Park sakinləri ilə görüşüb. Onları dinləməliymiş. Ondan dəstək almağa çalışdıq, görüş təyin olundu, lakin baş tutmadı və insanlar öz problemləri ilə tək qaldı. Bugün Yasamalda yaşanan faciə ilə bizim illərdir üzləşdiyimiz laqeydlik arasında çox aydın bir əlaqə görünür. Məsuliyyətin olmaması və insanların səsinin eşidilməməsi. Suallar açıqdır. Daha neçə insan həyatını itirməlidir ki, bu proseslərə həqiqi və prinsipial yanaşılsın. Bu insanlar sadəcə sakin deyil. Bunlar ailələr, analar, atalar və övladlardır. Rəna Rövşənqızı, BTV.